Azərbaycanın son bir illik tarixində baş verən lokal proseslər, etiraz aksiyaları uzun müddət davam eləmiş məzarlıq sükutunu pozdu. Sonuncu bu sosial aksiya bundan əvvəl, yəqin ki 2001-ci ildə 2000-ci ildə baş vermiş Şəki qiyamı idi. Və bu aksiyaların periferiyada baş verən bu proseslərin, mərkəzdə baş verən proseslərdən köklü şəkildə fərqi var. Birincisi onlar daha ümidverici aksiyalardır. İkincisi onlar daha radikal aksiyalardır. Üçüncüsü onlar artan xəttə gedəcək aksiyalardır. Ona görə ki, mərkəzdən fərqli olaraq periferiyada dirəniş üçün səbəblər daha çoxdur. Bunu birinci növbədə biz İsmailli hadisələrində gördük. 3 gün dalbadal gecə-gündüz özlərindən 100 qat güclü dövlət repressiv aparatına qarşı dayandılar. Uduzdular, o uduzmalıydılar. Və yəni bu aksiyaların bir spesifikliyi də odur ki, bu aksiyaların hamısı indiki şəraitdə uduzmağa məhkumdur. Niyə? Birincisi ona görə ki, burada heç bir strategiya yoxdur. Burada taktika var. Kobud gücü arxalınan taktika var, ancaq strategiya yoxdur. Ondan əlavə, hətta biz İsmaillidə, Qubada da gördük. Bu hakimiyyətə qarşı dirənişə çıxmış insanlar eyni zamanda prezidentin şəklini əllərində tuturlar. Bu nədən xəbər verir? Ondan xəbər verir ki, onlar bir tərəfdən körpüləri yandırdıqlarını başa düşürlər. Eyni zamanda hardasa məğlub olduqlarını əvvəlcədən anonsunu verərək müəyyən dərəcədə real həbslərdən, real cəzalardan sığortalanmaq istəyirlər. Dirənişin kollektiv dirənişin olduğunu bilə-bilə, həm də onu bilirlər ki, cəza fərdidir. Yəni sonra bir-birlərini qoruya bilməyəcəklər. Necə ki, biz İsmail və Quba hadisələrindən sonra gördük. Həbs olunanlara qarşı heç bir yerlərdə aksiya düzənləmək olmadı. Bakıdakı aksiyanın çıxmaq şərti ilə. Və sözün müəyyən mənasında bu adamlar tarixin və məğlubiyyətin girdabına buraxıldı. Və artıq o sinfi cəhətini itirmiş bu adamlar son qiyamlarına qalxırlar. Nədən ötürü?
o dəyərlərdən ötürü ki, bu dəyərlər vaxtilə hamının olurdu, indi də güya ki hamınındır. Məsələn, deyək ki, otlaq yerləri, torpaq sahələri, meşələr, sular, bunlar artıq onların əlindən alınır. Bundan o yana artıq yoxdur. Və burada bir aspekt də var. İstər Quba hadisələri olsun, istər İsmayıllı hadisələri. Burada detonator rolunu nə oynadı? Təhqir. Yəni, həmin yerlərdə olan feodalların qara əhaliyə təhqiri. Bu, bir də onu göstərir ki, burada həmin icma üçün spesifik olan və artıq Bakıda çoxdan məhv olmuş ümumi dəyərlərin qorunması uğrunda mübarizədir bu həm də. Yaxud Qəbələdə fəhlələr yenə də maaşlardan, onunla əlavə tibbi sığortanın olmamağından, iş gününün uzun olmağından bunlar heç vaxt nə vaxtsa cəmsi 5-6 il əvvəl ağlımıza da gəlməyən, ancaq indi get-gedə kütləviləşən tələblərdir. Sosial tələblər, iqtisadi tələblər. Və bu tələblər varsa, bundan sonra bunlar bir gün bunların ardınca mütləq siyasi tələblər də gələcək. Ona görə ki, axırda məlum olacaq, o siyasi tələblər həyata keçirilməsə, bu iqtisadi və sosial tələblər heç biri reallaşmayacaq. Xeyr ola qardaşım, mən səndən alçaq oğlanamım, mən diaqnostikaya gətirib Xocalı öz torpağını satmış bir nadanı qoyublar ora. Mənim 30 yaşımda qardaşım 3 ay toy elədim, qardaşım onun ucbatına rəhmətə gedib. Bu hərəkatlar artan xəttə gedib və get-gedə daha bütün Azərbaycana yayılacaq. Və Azərbaycanın dirçəlişi bu cür lokal hərəkatlardan amansız, radikalcasına başlamış lokal hərəkatlardan, bir sözlə periferiyadan başlayacaqdır. Bu nə qədər davam edəcək, bunu demək olmaz. Ancaq söhbət ondan gedir ki, artıq mexanizm işə düşübdür. Bunu dayandırmaq mümkün olacaq. Bu Nizami 53. Mən bu evdə doğulmuşam, mənim mamam bu evdə doğulub, bu mənim mamanın atasının evidir. Burada 1-ci Xalq Cəbhəsinin iclasları olub. İndi isə uşaqlar gülürlər, deyirlər ki, Leyla, görəsən Abu Talıbov bu evi də sökəcək. Afsuslar olsun ki, biz Azərbaycan vətəndaşlığı, Bakı sakinləri işğalçı rejim altında kimi yaşayırıq. Bilirsiniz, Xavaq müharibə idi və erməni qoşunları gəlirdi və evləri sökürdü, dağıdırdı. Azərbaycan kişiləri, Azərbaycan qadınları ermənilərlə vuruşa bilirdilər. Əgər sən ermənini öldürürsən, Xavaq o sənin evini dağıdır. Sənə heç kim qazamata göndərmədi. Sən öz mülkiyyəti, öz torpağını müdafiə edirsən. Ancaq indi biz bunu monitoring aparırıq. Neçə cavanlar qazamata getdi. Çünki onların gözün qabağında anasını, bacısını, yoldaşını polis döyürdü, evdən çıxardırdılar, evi sökürdülər. Onlar müqavimət göstərdilər, kişi kimi ki, məni döyürsünüz öz evimdə. 4-5 il alıblar. Bax, belə bir vəziyyətdə yaşayırıq. Konstitusiya yuxarıda durur, beynəlxalq qanunlar yuxarıda durur, yoxsa İlham Əliyev, yoxsa Abu Talıbov yuxarıda durur. Mən başa düşmürəm. Niyə bizim evimizi başımıza uçurtmalıdırlar? Qanun var axı. 2008-ci ildən bu günə kimi 100 mindən çox Azərbaycan vətəndaşların mülkiyyət hüquqları tapdalandı. Qanun nə tələb edir? Konstitusiya nə tələb edir? Əgər fikir var, park düzəsiz ya yol ya nəsə, birinci gərək nə olsun? Plan arxitekturunu, ay Abu Talıbov. Bu plan gərək müzakirə olunsun və bu plan gərək arxitekturunu plan Bakının böyük Nazirlər Kabinetindən təsdiq olunsun. Bu qanundur. Plan yoxdur, qanunsuzdur, büdcət yoxdur. Abu Talıbovun falsifikasiya olan saxtalaşmış sərəncəmlər. Prezident İlham Əliyev çıxış eləyəndə dedi ki, bu rayonda yaşayan adamlara 1500 manat 1 kvadrat metrə yetərdir. Dedim, orta əsrlərdə yaşayırıq. Mənim evimi sökürsən, mənə təmin elə. Təmin elə, mən balalarımı özümə ev alım.
Sen 2 otağımı alırsan bir otağın pulunu versen o da remontsuz. Bu prezident bu konstitusiyanı qorumalıdır. Biz seçmişik də prezidenti, bu cemaat seçir. Düzdür. Biz cemaatın hüquqlarını tapdalayırlar. Biz kimə şikayət edirik? Sonra çok güzeldi. Kanal karşısında altında bırak verdi. Sadece bunu çıkart koyar adamı. Ben diyesem Kağızda var bu, yoktur. Hiçbir kağız yoktur. Eğer hiçbir kağız yoktur, hiçbir kanun yoktur, Nazirlər Kabinetinin kanunu yoktur, büdcet yoktur, bu vətəndaş necə pulunu alır? Afirizliklə. Abu Talibov təzə sərəncəmə qol çəkir. Yazır ki, Rovnak Abdullayev 6 milyon manat gönder bank hesabatına fiziki şəxsə. Fizikin şəxsi Urfan Kəzimovdur. O kimdir Urfan Kəzimov və Rovnak Abdullayev ona 6 milyon gönderir. Sülh ve Demokratiya İnstitutu her şeyi araştırdı. O sürücüdür. Ve bu sürücü fiziki şəxs kimi evləri alır. Sən nəysə o düşünə məşğul ol. Sən kimsən? Sən kimsən? Sən kimsən? Niye kaçırsın? Sən kimsən? Gedir orada. Buranın hökumət almayıb. Buranın hökumət almayıb. Buranı şirkət alıb. Ha orada da işləyirlər. Əvəz Demirxan, buyurşunası. Bu tam qanunsuzdur. Bu özbaşınalıqdır, bu özü cinayətdir, bilirsiniz. İnsanlarla sənəd imzalamadan, razılıq almadan, onlara pul ödəmədən, müqavilə bağlamadan evlərini sökürlər. Bu, bilirsiniz nədir? Bu primitiv bir cinayətdir. Və çox təəssüf ki, Azərbaycan Respublikasının rəhbərliyi bu şeyə göz yumur və bəzən də dəstək verir. Prezident müraciət elədi vətəndaşlara ki, ay cəmaat, mənə yazın korrupsiyanı, əgər siz bilirsiniz kim məşğuldur. Şəxsən Leyla Yunus 6 mektup gönderdim prezidentin adına, Usubova, kopyasına Abu Talibova ve mətbuatda çap elədim. Avqustun 10'unda New York Times'ta bütün bu məlumat çap olundu ve avqustun 11'inde 2011-ci ildə qanunsuz mənim şəxs evimi, hansı ki Sülh və Demokratiya İnstitutu orada işləyirdi, dağıtdılar. Gəldilər deməli Yusif Qəmbərov, Zülfəli İsmailov və bir neçə nəfər ki, bura nədir və s. ki, biz qonşu evi sökəcəyik. Birdən də deyir, evsizin damın üstündən nəsə düşə bilər. Bir zəhmət olmasa çıxıydıq. Mən də inandım da, görürəm ki, da insandır da, indi üzümə baxa-baxa yalan danışmaz da. İnandım, çıxdım. Çıxandan sonra gördüm ki, deməli, ofisin qıraq divarına ekskavator üstündən gəlir. Buna etiraz edərək mən ofisin içinə qayıtdım, qapıları içəridən bağladım ki, indi sökürsüz, sökün mən içəridə. Azad Sazadə siz indi onu burada gördünüz, içəridəydi. Ona dedilər ki, sökürük, çıx buradan. O dedi ki, heç olmasa 1 saat verin burada. Kitabxana var, arxiv var, kompüterlər var. Biz onları çıxardaq. Dedilər ki, heç 5 dəqiqədə vermirik. Ən yuxarıdan əmr gəlib. Arxiv, kitabxana, hər şey qaldı orada. Bu ölkədə, bu şəhərdə qanun yoxdur. Heç kim bilmir. Sabah sənin evini də dağıda bilərlər. Səni də qazamata da sala bilərlər. İşgəncə də ola bilər. Öldürlər də bilərlər. Və heç kim buna cavab verməyəcəklər. Çünki bu ölkə işğal olunub bu rejim tərəfindən. Son aksiyalar, etiraz aksiyaları, hansı ki bu ilin yanvarın 12-sində və mart ayının 10-unda baş tutdu. Biz onları bəzən əskər ölümlərinə etiraz aksiyası kimi də və yaxud elə birbaşa əskər ölümləri aksiyaları da adlandırırıq. Mən görürəm, xalq arasında bu cür sadə də adlandırırlar. O aksiyalar mən deyərdim son illərin həm də ən deməli effektli, ən təsirli, ən möhtəşəm aksiyaları idi. Mən hər ikisində iştirak etmişəm və həm də bunu niyə əminliklə deyə bilirəm, mən əvvəlki aksiyalarda da, etiraz aksiyalarında da iştirak eləmişəm. Etirazlar, bilirsiniz nəyə bənzəyir? Suyun axınına. Su həmişə istəyir, özünün çuxurunu tapır və ora yönəlir. Əskər ölümü mövzusu da
bir növ elə bil ki, ağrılı bir yer idi, bir yaralı, bir cəmiyyətin belə deyək ki, çuxuruydu. Orada ağrılar toplanmışdı və su da ora axdı. Mənim oğlumun günahı nədir? Nəyə görə 8 ayın saldatını güllə tapanca ilə vurmuşlar? İki qardaş, ikisi də bir hərbiçilərə qulluq edibdi. Biri hospitalda, biri də məzardadır. İdmançıdır, üzücülüyə geyir. Dindar uşaq olub, elə bir namaz qılıb, hər şey bacarır. Qoy oğlumu erməni öldürəydi. Mən ana kimi fəxr eləyərdim. Oğlum vətən yolunda şəhid oldu. Amma yox ki, mənim öz millətim, öz aferim, öz gizirim, nə bilim, öz zabitim, mənim öz uşağım öldürdü. Martın 10-da keçilən aksiya repressiyalardan sonra baş tuturdu. Ondan öncə deməli Azərbaycan hakimiyyəti aksiyanın qabağını almaq üçün, onun belə effektini azaltmaq üçün, iştirakçıların sayını azaltmaq üçün nida təşkilatının fəallarını həbs etmişdilər və bu bir özdə xüsusi bir hazırlıqla, xüsusi bir şovla bunu həyata keçirmişdilər. Bu da ki, aksiyanın çoxlarına görə aksiyaya mənfi təsir edəcəkdir. Lakin aksiya çox möhtəşəm alındı. Çox möhtəşəm alındı. Biraz da hakimiyyətin özünün belə deyək ki, qorxusu, həyəcanı bu aksiyanı biraz da möhtəşəm etdi. Su maşınları, silahlardan atəş açmaq və burada gənclərin belə deyək ki, qorxusuz həmin baskıların üzərinə getməsi aksiyanı Azərbaycanın tarixinə yazdı. Hətta belə tarixə qayıtsaq, bir qədər də romantik duyğularla, bir qədər də duygusal yanaşsaq, tam duygusal yanaşsaq, Rəsulzadənin xitab etdiyi, müraciət etdiyi gənclik artıq meydandadır. Və bu qəhrəman gənclikdir və bu gəncliyin də favorit qüvvəsi, öndə olan qüvvəsi kimi bu illərdə Nida vətəndaş hərəkatı parlamış oldu. Və üzərinə sanki bütün bu hərəkatın ağırlığını, həm də repressiyanın ağırlığını öz üzərinə götürdü. Mən bu aksiyalarda Azərbaycan gəncliyinin deməli etiraz etmək gücünü gördüm və bu aksiyalardan sonra inandım ki, bu gənclik bizim deməli azadlığımızı əlimizdən almaq istəyən qüvvələrə həmin azadlığı güzəştə getməyəcəklər. Bu gənclik bu ölkəni deməli öz nəzarətində saxlamaq istəyən insanlara güzəştə getməyəcəklər. Bu il əvvəlki dövrlərə nisbətdə Azərbaycanda etiraz hərəkatlarında gənclərin iştirakı ilə yadda qaldı və bu hakimiyyətin də gözləmədiyi yeni bir gənclik, yeni bir metodlarla onun qarşısına çıxmışdı. Bu belə deyək, elektron vasitələrdən istifadə edən, sosial şəbəkələr vasitəsilə toplaşa bilən gənclik və buna qarşı ənənəvi repressiya metodlarının işləyə bilməyəcəyini başa düşən hakimiyyət artıq mən hesab edirəm ki, başqa metodları axtarmağa başlayıbdır. Hökumət gəncləri daha çox başqa repressiya yox, başqa satın alma metodları ilə öz tərəfinə çəkməyə çalışır. Müxtəlif saxta və gənclər şuraları, gənclərə aid müəyyən tədbirlər düzənləyirlər, gəncləri şirinlikləndirirlər, onlara müəyyən belə deyək, paylar ayırırlar ki, onlar etiraz eləməsinlər. Amma bu da yenə deyirəm, faydasız məşğuliyyətdir. Çünki insanlar indiki dünyada sərhədlər açılıb, hamı gedir, gəlir, xarici görürlər, insanların dünyada necə yaşadığını görürlər və başa düşürlər ki, belə indiki Azərbaycandakı kimi yaşamaq olmaz. Yəni, bu ölkəni tamam yaşanmaz bir hala gətiriblər. Özü sizə deyim ki, əslində onların özləri üçün də bura yaşanmaz bir haldadır. İlham Əliyev də ona görə əlinə fürsət düşəndə il ərzində ilin arası bir 10 ayını xaricdə keçirdi. Çünki bura doğrudan da özü də görür ki, bura yaşanası yerdir. İstənilən avtoritar rejim kimi Əliyevlər rejimi də təbii ki, insanların etirazlarını bildirməsindən, sərbəst toplaşmasından və etiraz aksiyalarından çəkinir, qorxur. Çünki bilir ki, bu bir domino effekti deyək də buna. Çünki bu ardı gəlir. Bir etiraz başqa bir etirazı doğuracaq və insanlarda o xof, o qorxu buzu sınacaq və əriyəcək. Bunu başa düşürlər. Ona görə də onlar elə o əskər ölümlərinə etirazı dərhal yatızdırmağa çalışdılar və xeyli insanları tutdular, repressiya məruz qoydular ki, başqaları ayağa qalxmasın. Həsənov Rəşad, Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin keçmiş üzvü.
14 mart 2013-cü il tarixində MTN əməkdaşları tərəfindən küçədə oğurlanaraq Baş Prokurorluğun Ağır Cinayətlərə dair İşlər üzrə İstintaq İdarəsinə, daha sonra Nəsimi rayon məhkəməsinə aparılmış və barəsində siyasi sifariş əsasında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1 və 228.3-cü maddələri ilə ittiham irəli sürülmüşdür. Axundov Rəşadət Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin keçmiş üzvü və həmtəsisçisi 30 mart 2013-cü il tarixində mülki geyimli polislər tərəfindən oğurlanaraq Baş Prokurorluğun Ağır Cinayətlərə dair İşlər üzrə İstintaq İdarəsinə, daha sonra Nəsimi rayon məhkəməsinə gətirilərək barəsində siyasi sifariş əsasında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1 və 228.3-cü maddələri ilə ittiham irəli sürülmüşdür. Ailəlidir, bir övladı var. Məmmədli Üzeyir Nida Vətəndaş Hərəkatı İdarə Heyətinin keçmiş üzvü və həmtəsisçisi. Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin digər üzvü Rəşadət Axundovla eyni gündə saxlanılmış və barəsində siyasi sifariş əsasında cinayət işi açılmışdır. Məhkəmə onu Cinayət Məcəlləsinin 28, 220.1 və 228.3-cü maddələri ilə ittiham etmişdir. Qurbanlı Zaur Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin keçmiş üzvü və həmtəsisçisi. 1 aprel 2013-cü il tarixində Baş Prokurorluğun Ağır Cinayətlərə dair İşlər üzrə İstintaq İdarəsinə, daha sonra Nəsimi rayon məhkəməsinə aparılmış, barəsində siyasi sifariş əsasında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1 və 228.3-cü maddələri ilə ittiham irəli sürülmüşdür. Nida Vətəndaş Hərəkatının 3 üzvü Quliyev Bəxtiyar, Əzizov Məmməd və Novruzlu Şahin 7 mart 2013-cü il tarixində MTN əməkdaşları tərəfindən küçədə oğurlanaraq yaşadıqları evə aparılmış, MTN əməkdaşlarının evə qoyduğu narkotik maddə və Molotov kokteyli tapılmış və bu qondarma ittihamla həbs edilmişlər. Quliyev Bəxtiyara Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1, 221.2.1, 221.2.2, 228.3 və 234.1-ci maddələri ilə, Əzizov Məmməd və Novruzlu Şahinə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1, 228.3 və 234.1-ci maddələrinə əsasən ittiham irəli sürülmüşdür. Rüstəmzadə İlkin, Azad Gənclik Təşkilatının üzvü. Mayın 17-sində Baş Prokurorluğun Ağır Cinayətlərə dair İşlər üzrə İstintaq İdarəsinin təqdimatı əsasında saxlanılmışdır. Prokurorluq onu siyasi sifariş əsasında Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 28, 220.1, 221.2.1, 221.2.2 və 228.3-cü maddələri ilə ittiham etmişdir. Bu repressiyalarla Azərbaycanda hakimiyyət saxlamaq olmaz. Normal ağlı başında olan hökumət repressiyalardan əl çəkib xalqın tələblərinə, insanların istəklərinə qulaq asmalıdır. Başqa yolu yoxdur. Bu onlar özü üçün də qarantiyadır. Ona görə də demək istəyirəm ki, yəni o repressiyalar və o etiraz aksiyalarının qarşısının alınmaq cəhdi o körtəbii və biraz da belə deyək ki, instinktiv hərəkətlərdir. Yəni hakimiyyətin instinktlərindən irəli gəlir. Şuur yoxdur orada. Orada instinktlər idarə edir onları ki, bunları əzək, repressiya eləyək ki, özümüzü qoruyaq. Ağıllı hakimiyyət o cür hərəkətlər eləməz. Offshore sözü adətən, yəni bu belə deyək ki, negativ mənada işlənir, amma əslində bu biznesin bir pozitiv formalarından biridir. Yəni offshore sözü sahildən kənar deməkdir. Bu baxımdan da adətən offshore zonalar deməli ada ərazilərində yaradılır və bir çox ölkələr nəzarət elədiyi adalarda xüsusi vergi, gömrük, valyuta, ticarət rejimi müəyyənləşdirirlər və o ancaq həmin deyək ki, ərazi daxilində qüvvədə olur və bu cəlb edici təkliflər son nəticədə deyək ki, həm liberal iqtisadi və ticari yanaşma və eyni zamanda vergilərdə, gömrükdə müəyyən güzəştlər, valyuta, bank, maliyyə, sığorta və digər bu kimi üsların yaranması nəticəsində həmin ərazi biznes baxımından daha cəlb edici olur. Ona görə bir çox ölkələr bu ərazidə qeydiyyatdan keçən şirkətlər üçün bayaq adını çəkdiyim, sadaladığım istiqamətlərdə onlara üstünlüklər yaradırlar.
Offshore şirkətləri deyəndə isə həmin offshore zonada yaradılmış şirkətdən söhbət gedir və yaxud da offshore zonada qeydiyyatdan keçmiş şirkətdən söhbət gedir. Adətən bu offshore zonadakı şirinlikləşdirici və yaxşı stimullaşdırıcı tərkiblərə görə bəzi ölkələrdə, o cümlədən Azərbaycan kimi ölkələrdə məmurlar öz bizneslərini gizlətmək üçün, öz biznes fəaliyyətlərini ölkədən kənarda həyata keçirmək üçün belə zonalara müraciət edirlər və bu son nəticədə həmin məmurların həm də offshore zonada təklif olunan həm vergi güzəştlərindən, həm gömrükdən, həm digər imtiyazlardan istifadə edilməsinə və bəhrələnməsinə də şərait yaradır. Azərbaycan məmurları da yalnız bu məmur deyil, ümumiyyətlə biznes sektorunda çalışan şəxslər də öz fəaliyyətlərin bir hissəsini offshore zonu ilə əlaqələndirirlər və yaxud da elə məmurlar var ki, elə şirkətlər var ki, ümumiyyətlə offshore şirkətlər yaradırlar, hətta Azərbaycandakı fəaliyyətlərini də həmin şirkətlər vasitəsilə idarə edirlər. İndiki halda son offshore zonalarındakı kapitallarla bağlı hesabat bilirsiniz ki, dünyanın nüfuzlu vergi ədalətli vergi şəbəkəsi tərəfindən açıqlanmışdır. Yəni bu artıq dünyanın ərəb dövlətlərinin nəzarətində olan offshore zonalarına çıxmaq şərti ilə digər offshore zonalarındakı kapitalın miqyasını, həcmini və eyni zamanda kapitalın mənşəyini özündə əks etdirən bir hesabat idi. Və həmin hesabatda o cümlədən Azərbaycan da demək offshore zonalara kapital yatıran böyük ölkələr siyasındadır. Düzdür, birinci 20-yə düşmür, çünki dünya bilirsiniz ki, böyükdür. Azərbaycanla kifayət qədər həm maliyyə baxımından, həm iqtisadi baxımdan imkanları geniş ölkələr var. Onlar daha, amma Azərbaycan ilk 30-luqdadır və Azərbaycandan da 48 milyard dollar həmin hesabata görə offshore zonalarda vəsait yatırıldığı qeyd olunur. Amma qeyd etmək istəyirəm ki, yəni burada həmin 48 milyard dollar içərisində deyək ki, əmlaka və digər bu kimi istiqamətlərə qoyulan investisiyalar aid deyil. Yəni bu sırf oradakı biznes fəaliyyətindən söhbət gedir. Presidents, business leaders, arms dealers, all exposed for keeping their wealth offshore. The International Consortium of Investigative Journalists has obtained an unprecedented trove of information about people keeping their cash in tax havens. The names of thousands of people have been revealed and their wealth management plans disclosed. Many involve companies set up in the British Virgin Islands or BVI. While the president of Azerbaijan, Ilham Aliyev, and members of his family are also named within the leaked information. Two daughters of Aliyev, who built up his wealth in the oil industry, are identified as holders of offshore entities. Azərbaycanın 10 ildə yığdığı neft gəlirləri 35 milyarda yaxınlaşır, amma offshore zonada yatırılan sərmayələr 48 milyard edir və bu da demək olar ki, ondan müqayisədə böyük məbləğdir. Yəni bu vəsaitin kimə konkret olaraq hansı şirkətə və bu hansı şirkətin isə kimlər tərəfindən nəzarət olduğunu demək çətindir, amma tövsiyə demək olar ki, Azərbaycanda offshore zonalarda adam başına düşən məbləğ Azərbaycanla müqayisəyə gələn ölkələrdən dəfələrlə çoxdur. Yəni bu Azərbaycanda bildiyiniz kimi offshore zonalarda adam başına düşən məbləğ 5000 dollardan çox təşkil edir. Yəni deyirlər bəzi hallarda ki, bəlkə biraz yavaşlayaq, çünki çox bir sürətlə gedəcək qabağa. Bəlkə də məntiq var burada da, qıcıqlandırmamaq. Amma mən özümdə fikirləşirəm, görün, vəziyyət nəyə gətirib çıxarıb ki, Azərbaycan indi o qədər inkişaf edibdir ki, bizə deyirlər ki, siz biraz yavaşlayın, çünki sizə çox sürətlə gedəndə başqa ölkələrdə buna qısqançlıqla yanaşırlar.
Qış bulvarı və ofşor zonalarda aşkarlanmış şirkətlər və bank hesabları ilə bağlı məsələlər hakimiyyətin məqsədinin ölkədəki problemləri həll etmək yox, varlanmaq olduğunu göstərməkdədir. Quba və İsmaildə baş vermiş hadisələr hakimiyyət tərəfindən yatırılsa da, həmin rayonların icra başları əhalinin təzyiqi nəticəsində dəyişdirildi. Bu üsyanlar regiondakı qəzəbin ilk böyük nümayişidir. 2013-cü ilin əvvəlində Bakıda keçirilən aksiyalar gənclərin böyük qüvvəyə çevrilməsinin ilk göstəricilərindən biri idi. Aksiyadan sonraki repressiyalar hakimiyyətin bundan narahatlığını təsdiq etdi. Bu kino ictimaiyyətə təqdim olunan zaman həmin aksiyalardan sonra hakimiyyətdə yaranmış narahatlığa görə həbs olunmuş gənclərin və bir çox digər siyasi fəalların məhkəmələri getməkdədir. Bugün minlərlə insan ölkələri və gələcəkləri qarşısında məsuliyyətlərini anlayaraq mübarizə aparmaqdadır. Bu mübarizəyə qoşulanların sayı günbəgün artır.